Emin Ağalarovun bu görüntüsü gündəm oldu. Əvvəla kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Xalq artisti Emin Ağalarovun növbəti paylaşımı maraqla qarşılanıb. Milli Az mətbuat verir ki, rəng retro avtomobilin yanında çəkdirdiyi şəkili izləyicilərlə bölüşüb. Diqqət çəkəni isə Eminin papağı və maşının nömrə hissəsində Xaloğlu yazılması olub. İzləyicilər bu görüntünün qədim Bakı məhəllələrini xatırlatdığını yazıb. Sözü gedən fotonu sizlərə təqdim edirik.